divarların qalınlığına diqqət yetirin. Belə qalınlı divarlar həm də küçədən avtomobillərin keçməsinə rəğmən səsi bir o qədər də içəri ötürməz. Və bir qayda olaraq belə pəncərələr, belə iri pəncərələr iki qat olardı. Bu həm də soyuq və istini otaqda saxlamağa xidmət edərdi. Bu otaqda diqqətimizi cəlb edən, bax bu taxtadan hazırlanmış dolabdır. Diqqət yetirin, öz ilkin görkəminə bir o qədər xələl gətirilmədən saxlanılıb və nəzərə alsaq ki, Sovetlər dövründə, Sovetlər dönəmində burada həm də yaşayış binası olub, insanlar yaşayıblar. Burada yaşayan insanlara minnətdarlıq bildirmək lazımdır ki, onlar bu binanın gözəlliyinə və bu binanın ilkin görkəminə xələl gətirmədən onu qoruyub saxlayıblar. Hətta açılıb bağlanan hissələri belə tam orijinaldır. Bayaq göstərdiyim sizə xüsusi taxtadan hazırlanmış qapı örtüləri, bax bunlardan ibarət. Gördüyünüz kimi onlarla bağlamaq şərti ilə bayır tərəfə tam olaraq bu hissəni qapamaq mümkündür. Qeyd edim ki, bu otağa da həm digər otaqdan giriş və buradan da çıxmaq mümkün olar. Bu otaqla tanışlığımızı davam etdirdikdən sonra Ağabala Quliyevin bu əzəmətli və möhtəşəm mülkünün digər otaqları ilə də və diqqət, əsas girişi ilə bir qədər sonra tanış olacaq. Bax, bu köhnə pəncərə cəftələridir. Onların işləməsi çox qəribədir. Çox rahat, asanlıqla, burulmaqla pəncərəni açıb bağlamaq mümkündür. Maraqlıdır ki, yalnız bir hərəkətlə cəftənin, bax bu lövhəcikləri və yaxud da milləri aşağı və yuxarıya hərəkət edir. Və çox rahat və çox möhkəm həm də etibarlı pəncərə cəftələridir. Növbəti tanış olacağımız yer isə digər qarşıdadır. Burada bir zal var və kiçik iş otaqları ilə əlamətdar olan yerlər var. Otaqlar bir-biri ilə müxtəlif qapılarla əlaqələndirilir və baxın, balaca bir otaq olmasına baxmayaraq burada 4 qapı var. Hər istiqamətə açılan qapılar. Qeyd edim ki, həqiqətən olduğum mülklərin heç birində mən bu qədər qapıya və bu qədər qapısı olan mənzilə rast gəlməmişəm. Digəri isə ehtimal ki, gələn qonaqları qarşılamaq və onların cüzi istirahətini təmin etmək üçün olan otaqlardan biridir. Gəlin daxil olaq. Qonaqların gözləməsi üçün ehtimal olunan otaqlardan biri də buradadır. Burada mənə çox yaxşı tanış olan soba var. Bu sobalar minimal qazla otağı əməlli başlı isitməyə gücünə malikdir. Üzərində olan bu kaşılardan yoxdur və onlar hədsiz dərəcədə oda davamlıdırlar. Sonrakı dövrlərdə, Sovet dövründə, lap elə indirin özündə də bax belə kaşılardan tapmaq mümkün deyil. Çünki bizim də bir zamanlar ata mülkümüzdə belə bir soba vardı. Onun üzərində olan bu kaşıların bəzisi sınsa da, çatlasa da onları yeniləri ilə əvəz etmək mümkün deyildi. Bir qayda olaraq bu sobaların qapıları, bax bax nəzarət olunan bunlar cəftələr Tula silah zavodunda emal olunardı. Bu barədə bu cəftələrin bəzilərinin üstündə yazılar da var. Tulski Arujeyni Zavod. Otaqda Azərbaycan memarlarının bir qisminin, yəni Bakıda fəaliyyət göstərən, Azərbaycanda fəaliyyət göstərən memarların bir qisminin portretləri var. Tavanına diqqət yetirin. Bu işləmələr nə dərəcədə gözəldir. Həmçinin tavanın yuxarı hissəsində o maillik bu otağa xüsusi bir gözəllik bəxş edir. Ümumiyyətlə söyləsək, Ağbala Quliyevin mülkündəki hər bir şey çox ciddi cəhdlə hesablanmış və nəzərə alınmışdır. Hətta mən sizə pəncərəni və pəncərə yanındakı işləmələri göstərmək istəyirəm. Bütöv taxtadan yorulmuş bu işləmələrin üzərindəki bu naxışlara diqqət yetirirsiniz. Nə dərəcədə gözəl
işləmələrdir və bayaq qeyd etdiyim kimi bax pəncərələri izolə etmək üçün, bağlamaq üçün bax burada da həmin bu taxta lövhələrdən istifadə olunur. Buradakı səliqə səhman həmin bax bu taxta işləmənin lövhəyə nə dərəcədə münasibət bildirməsindən də söhbət açmaq olar. Sağ olun, Namik müəllim. Çox sağ olun. Bu otaqda özünüzü nə dərəcədə rahat hiss edirsiniz? Çox rahat hiss edirəm özüm. Namik müəllimin əyləşdiyi bu otağa diqqət yetirin. Bir o qədər böyük olmasa da, amma çox səliqəlidir, çox rahatdır, hədsiz dərəcədə rahatdır. Və bayaq digər otaqda, qonaq otağı hesab etdiyimiz yerin gördüyünüz o sobanın arxa hissəsi məhz bu otağı qızdırır. Bir qayda olaraq belə sobalar divarın içərisində olardı. Divar hədsiz dərəcədə qalın olduğundan istini xeyli saxlayardı və soba digər otaqdan yandırılmasına baxmayaraq burada əməlli başlı istilik verə bilərdi. Həmçinin bu otağın ən gözəl xüsusiyyətləri onun üzərində olan həmin bu işləmələrdir. Çox nəfis işləmələrdir və digər otaqdakı işləmələrdən tam fərqlənir. Ümumiyyətlə söyləsək, pəncərələrin üzərindəki nəfəsliklər də bir qədər fərqlidir. Baxın və onların gözəlliyindən siz də zövq alın. Təsadüfi deyil ki, Memarlar İttifaqının bir çox işçiləri, o cümlədən Namik müəllim də özünü bu otaqda çox rahat hiss edir. Birinci mərtəbədə olan xidməti otaqlar olan qapıdan əsas giriş hissəsinə çıxırıq. Böyük ehtimalla ev sahibləri və evə gələn qonaqlar, Ağbala Quliyevin şəxsi qonaqları əsas giriş qapısı kimi bax bu qapıdan çıxarlar. Çünki bu pilləkan birbaşa qonaq otağı və Ağbala Quliyevin iş otağına aparan pilləkanlardır. Bu yerin özü bir gözəl bir sənət nümunəsidir, bir arxitektura nümunəsidir. Bütün divarlarda gözəl bir-birindən gözəl freskalar var. Naxışlar diqqətimizdən yayınmır. Sütunlar və sütunlar üzərində müqəddəs kitabımızdan olan sözlərlə zənginləşdirilib. Ümumiyyətlə götürsək, bu binanın çox qeyri-adi avu havası var. Əvvəlki yerlərdən fərqli olaraq heç zaman duymadığımız hissləri keçirir bütün çəkiliş qrupumuz. Sanki ilk dəfə olmağımıza baxmayaraq bu məkanda bir doğmalıq var. Bilmirəm nədəndir. Pilləkanların özü, məhəccər, taxtalar, bu işıqlandırma sistemləri hamısı tarixən olan elementlərdir ki, günlərimizə qədər qorunub, saxlanılıb. İkinci mərtəbəyə qalxaq və Ağbala Quliyevin özünə məxsus, ailəsinə məxsus, ailəsi ilə birlikdə yaşadığı həm qonaq otağı, digər otaqlarla sizi yaxından tanış etmək istərdim. Bəri başdan sizi hazırlaşdırmaq istəyirəm. Siz əsrarəngiz bir gözəllikdə olacaqsınız. Burada rast gəldiyiniz şəkillərin hər biri, freskaların hər biri bir sənət əsəridir. Ən maraqlı cəhət odur ki, Ağbala Quliyev ev tikdirməklə bir o qədər də məşhur olmayıb. Onun inşa etdiyi Bakı şəhərində yalnız bu bina tarixdən bizə məlumdur. Amma bu bina bəlkə digər onlarla binaya bərabər ola bilər. Çünki bunun içərisində olan bir mədəniyyət, bir gözəllik təsvir olunacaq dərəcədə bəlkə dilin söyləyə biləcəyindən bir qədər hər şeyi əhatə etmək çox çətindir. Abşeron gözəllikləri, Şirvanşahlar Sarayı, Mərdəkan Qalası və digər şəkillər, rəsm əsərləri həqiqətən bir gözəllik nümunəsidir və bir də siz burada həm şərq, həm sırf Azərbaycan və həm də Avropa arxitektura incilərinə, üslublarına rast gələ
bilirsiniz. Başka sözle söylesek, Ağabala Quliyevin Pirsitskaya küçəsindeki mülkü hakikaten çok əzəmətlidir. Yetirin. Sadəcə olaraq susaraq da bu sarayı, bu zalı təsvir etmək olar. Amma tarixdən bizə məlum olan faktlar var, onlarla sizinlə bölüşmək istərdim. Ağbala Quliyevin nigahından 4 evladı olub, 1 oğlu və 3 qızı. Rusiya İmperiyasının Dəyirmanlar Kralı adını daşıyan Ağbala Quliyev həqiqətən çox bacarıqlı və çox ağıllı bir insan olub. Öz biznesini, öz işini qurarkən hər bir xırdalığa çox ciddi cəhdlə diqqət yetirib. Azərbaycanda Sovet hakimiyyəti qurularkən Ağabala Quliyev İranda idi. O yalnız bir neçə gün sonra xəbər tutdu Azərbaycanda baş verən hadisələrdən. Onun burada olmamasından istifadə edərək, ümumiyyətlə təkcə Ağabala Quliyevin deyil, bir çox milyonçuların ailə üzvləri, evladları küçəyə atılırdı və bütün var dövlətləri əllərindən alınırdı. Ağabala Quliyevin həyat yoldaşı və evladları da bu aqibət gözləyirdi. Gürcüstanda Menşevik hakimiyyətinin hakimiyyətdə olmağından istifadə edərək öz dostları vasitəsilə, gürcü dostları vasitəsilə Ağabala Quliyev öz ailəsini gizlincə də olsa əyinlərinə cırın-cırındır paltar geyinməklə Bakıdan çıxartmağa və Tiflisə aparmağa, oradan sərhədli keçərək İrana, daha sonra isə Türkiyəyə yollanmaq qismət olur, bunu o ailəsini xilas edə bilir bu, məhz bu yollarla. Bütün bu hadisələrdən qat-qat əvvəl Quliyevlər ailəsi bax bu mənzildə rahat və asudə yaşayırdı. Diqqət yetirin. Soba, digər sobalarda olduğu kimi də bu iki istiqamətli də, ümumiyyətlə bu evdə inşa olunan sobalar təkcə həmin otağı deyil, arxa otağı da isidir. Və yaxud da Hacı Zeynalabdin Tağıyevin böyük mülkü tarix muzeyinin yerləşdiyi binada şərq zalında olduğu kimi. Burada da iri sütunlar və təxminən həmin arxitektura üslubunu xatırladan bu arxitektura elementlərindən geniş istifadə oldu. Tavan isə ümumiyyətlə bir tarixdir. Tavan ümumiyyətlə bir sözlə söyləməyə çətinlik çəkirəm mən onu tam təsvir etməyə. Diqqət yetirin. Bakının, Abşeronun müxtəlif güşələrini xatırladan balaca rəsm əsərləri sonradan bərpa olunub və çılçırağın asıldığı və bərkindiyi yerdə bir qədər səliqəsiz yazıya rast gələ bilərsiniz. İş ondadır ki, 60-cı illərdə bu binada aparılan bərpa işləri zamanı bacarıqsız ustalar tərəfindən o yazılar sanki bərpa olunub. Amma azərbaycanlılar hər zaman özlərindən qabaq yaşamış və işləri görmüş insanların xatirəsinə hörmətlə yanaşıblar. Və o yazılar həmin ustaların xatirəsinə xələl gətirməmək şərtilə hələ ki saxlanmaqdadır. Qapılar ümumiyyətlə bir gözəllik simvoludur. Diqqət yetirin, qapılarda taxtaların üzərində, əvvəl onu söyləyim ki, qapılar tam bütöv taxtadan hazırlanırdı, yonulurdu və onun üzəri belə gözəl naxışlarla və xüsusi olaraq bu işləmələrə diqqət yetirin, onlarla bəzədilərdi. Demək olar ki, belə mülklərin hər birində xüsusi nəfəsliklər vardı ki, bu nəfəsliklər havanın daima saf qalmasına xidmət göstərərdi. Bu nəfəsliklərdən biri də sobanın üstündə gördüyünüz, bax, həmin o üstün naxışla bəzədilmiş bir çıxacaqdır. Bunların qarşısına əgər şam və ya kibrit çöpü tutsanız, havanın nə cür sorulub aparmasının şahidi ola bilərsiniz. Həmin o nəfəsliklərdən otağın bir neçə yerində quraşdırılmışdır. Ümumiyyətlə söyləmək istəyirəm ki, köhnə kişilər, o cümlədən Bakı milyonçuları evlərini inşa etdirərkən
imanları çərçivəsində, dünya görüşləri çərçivəsində evlərinin müxtəlif yerlərini müqəddəs kitabımız olan Quran Şərifdən bəziyərdilər. Yazılarla, müxtəlif yazılarla bəziyərdilər. Diqqət yetirin. Bax, bu yazılar bu sütunlarda öz əksini tapıb. Bəlkə də buna görədir ki, belə mülklər